Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vel akibatu lil muttaqin. Ve la udvana illa alel zalimin. Ve sallallahu ve sellem ala nebiyyina Muhammed ve ala alihi ve sahbihi ve men tebi'hum bi ihsanin ila yevmiddin. Amma ba'd. İmam Seferini'nin rahimahullahu teala El-Buhur-u Zâhira kitabını okumaya devam edeceğiz. Ve geçen derste Mehdi'nin adı, soyu, həmsə onun çıxmasına dəlalət edən əlamətlər və digər məsələlər barədə danışdıq. Və daha sonra müəllif Mehdinin gəlişindən öncə və onun dönəmində baş verəcək fitnələr barədə danışır. Və İmam Səffərini rahiməhullah bu hadisələri əsasən İbn Nüaymın Əl-Fitən kitabından nəql edir. Və həmin kitabda da bu mövzu barədə bir sıra zəif hədislər keçir. Və bu səbəbdən həmin mövzu barədə valid olan bir sıra rəvayətləri qeyd etməyəcək. Və artıq Mehdinin gəlişindən öncə Fərat çayının çəkilməsi, yəni quruması və oradan qızıldan bir dağın peydə olmasını oxuduq. Və bu hadisə də məlum olduğu kimi səhih hədislərə gəlmişdi. Və sonra müəllif rahiməhullah Sufyani adlı şəxsin, həmçinin Əl-Əbqa, Əl-Ashab, bir də Əl-Ə'rac, Əl-Kindi adlı adamların çıxması barədə danışmağa keçir. Və bu üç nəfər barədə, yəni Əl-Əbqa, Əl-Əshab, bir də Əl-Ə'rac, Əl-Kindi haqqında bəzi sahabə və tabinlərdən rəvayətlər gəlmişdi. Yəni buna dair Allah Rasulundan sallallahu aleyhi və səlləm bir hədis yoxdur. Sahabə və tabinlərdən bəzi nəqillər var. Və bu rəvayətləri Əbu Nuaym Əl-Fitən kitabında nəql etməkdədir. Əli İbn Əbi Talibdən radiyallahu ta'ala anhu rəvayət edilir ki, Sufyani adlı şəxs isə Xalid İbn Yazid İbn Əbi Sufyanın soyundan gələn bir adamdır. Yazid Muaviyənin qardaşı olmuşdur. Sufyanın oğlu Muaviyənin radiyallahu anhu qardaşı olmuşdur. Onlar da fəth günündə İslamı qəbul etmişlər. Deməli, həmin şəxs Muaviyənin qardaşı Yazidin soyundan gəlir. Yəni, qeyd etdiyimiz Sufyani. Və müəllif rahiməhullah Sufyani barədə geniş şəkildə danışır. Və onun Dəməşq şəhərinin ətrafında olan Əl-Yəbis vadisindən çıxacağını nəql edir. Və bütün bu rəvayətlər, yaxud da əksər rəvayətlər, Əl-Fitən kitabında gəlir. Sufyani barədə əksər rəvayətlər zəifdir. Yalnız bir neçə rəvayət sabit olub. Xüsusən də İmam Həkimin Əl-Müstədrak kitabında onun haqqında səhih isnadlı bir rəvayət gəlir. Əbu Hurayra radiyallahu anhu rəvayət edir ki, Allah Rəsulu sallallahu aleyhi və səlləm belə buyurmuşdu. Yaxrucu raculun yuqalu lehu Sufyaniyyu fi umqi Dimeşq və ammatu men yətbəhu min kəlb. Buyurur ki, Dəməşqin ortasından bir şəxs peydə olacaq. Ona Sufyani deyiləcək. Ona tabi olanların çoxu Kəlb qəbiləsindən, yəni Qudailərin Kəlb qəbiləsindən olacaqlar. Və həmin o adam insanları qətlə yetirəcək, qadınların qarnını yaracaq və uşaqları öldürəcək. Mudardan olan Qeys qəbiləsi ona qarşı toplanacaqlar və onun qarşısını almağa çalışacaqlar. O isə onları da qətlə yetirəcək və bu işdə şiddət göstərəcək. Və Sufyaninin tərəfdarları çox olacaq. Və sonra buyurur ki: "Və yaxrucu raculun min əhli beyti fil harra, feyəbluğu Sufyaniyə, feyəbəsu ileyhi cundan min cundihi feyəhzimuhum." Nəhayət Əl-Harra adlı yerdə əhli beytimdən olan bir kişi çıxacaq, yəni Əl-Məhdi. Və Sufyani onun üzərinə bir ordu yollayacaq və həmin ordu onları məğlub edəcək. Feyəsiru ileyhi Sufyaniyyu bimən ma'ahu hətta idə sara bi beydə minəl ard xusifə bihim fələ yəncu minhum illəl muxbiru anhum. Bunun ardından Sufyani öz adamlarını Mehdi ilə savaşmağa yollayacaq. Onlar da səhralıq bir ərazidə və yaxud da ki, həmin əraziyə çatdıqları zaman yerin altına batırılacaqlar. Və onların içində yalnız onların xəbərini çatdıran şəxs xilas olacaq. Yəni onların yerə batdıqlarını xəbər verən bir adam qalacaq. Qalan digər bütün insanlar, bütün ordu yerin altına batacaq. Və həkim bu hədisin Buxari və Müslimin şərtlərinə əsasən səhih olduğunu demişdir. Və İmam Zəhəbi də ona müvafiq gəlmişdir. Yəni İmam Zəhəbi də bu hədisin səhih olduğunu qeyd etmişdir öz Talxis kitabında. Həmçinin səhih Buxari və Müslimdə gələn hədisdə möminlərin anası Ayşə radiyallahu anhə buyurur ki, Allahın Rəsulu sallallahu aleyhi və səlləm belə demişdir. Yağzu ceyşunil kə'bətə fə idə kənu bi beydəə minəl ard yuxsəfu bi əvvəlihim və əxirihim. Gələcəkdə bir ordu Kəbəyə hücum edəcək. Onlar hamılıqla bir səhralıqda yerə batırılacaqlar. Və Ayşə radiyallahu teala anhə buyurur ki, Ya Rəsulallah, keyfə yuxsəfu bi əvvəlihim və əxirihim və fihim əsvaquhum və mən leysə minhum. Buyurur ki, ey Allahın Rəsulu, onların içində
alışveriş üçün gələn və onlardan olmayan insanlar olacaq. Yəni onların halı necə olacaq? Və Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur ki, yuxsəfu bi əvvəlihim və əxirihim, thümmə yubəsunə alə niyyətihim. Onların hamısı yerə batırılacaq. Qiyamət günündə isə hərəsi öz niyyəti üzərə qaldırılacaq. Yəni əgər onlar savaşa gəlməyiblərsə, qiyamət günündə o niyyətləri üzərə qaldırılacaqlar. Həmçinin İmam Müslim səhih əsərində Ummu Sələmədən rəvayət edir ki, ona, yəni möminlərin anası Ummu Sələməyə İbn Zubeyrin dönəmində yerə batırılacaq ordu haqqında sual verildi və möminlərin anası buyurdu ki, Allah Rəsulu sallallahu əleyhi və səlləm belə demişdi: "Yəuzu bil beyti aizun, feyeb'asullahu ileyhi ba'san, feiza kanu bi beyda'a min al-ard" Bir adam Kəbə evinə sığınacaq və bu ərəfədə Allah onun üzərinə bir ordu göndərəcək və onlar səhralıq bir yerə çatdıqda yerə batırılacaqlar. Ummu Sələmə buyurur ki, mən Allah Rəsuluna dedim ki, ey Allahın Rəsulu, orada savaşmaq üçün gəlməyən insanlar olacaq, onların halı necə olacaq? Və Allah Rəsulu sallallahu aleyhi və səlləm buyurdu ki, yuxsəfu bihi ma'hum və ləkinnəhu yub'asu yəvməl qiyaməti alə niyyətihi. O insanlar da həmin ordu ilə birgə yerə batırılacaq. Lakin qiyamət günündə öz niyyəti üzərə qaldırılacaqlar. Və İmam Səffərini rahiməhullah buyurur ki, Ummu Sələmənin sözlərindən anlaşılan odur ki, möminlərin anası bu hədisi həmin ərəfədə Kəbə evinə sığınan İbn Zubeyrə aid etmişdir. Yəni Ummu Sələmə zənn etmişdir ki, burada söhbət İbn Zubeyrdən gedir. Səffərini buyurur ki, ancaq səhih olan bu rəvayətin Mehdi barədə gəlməsidir. Çünki İbn Zubeyr Kəbə evinə sığındığı zaman onun üzərinə gələn ordu yerə batırılmamışdır. Yəni Bənu Umeyyə öz ordusunu onun üzərinə göndərdiyi zaman həmin ordu yerə batırılmamışdır. Bu vəsflər Mehdi haqqındadır. Sadəcə İmam Müslimin səhih əsərində onun adı yox, sadəcə vəsfləri keçir. Və İmam Səffərini rahiməhullah Mehdinin və Sufyaninin qissəsini zikr edir. Dediyim kimi qissənin içində bir sıra zəif rəvayətlərə etimad edilmişdir. Lakin Səffərin isnadlara baş vurmadan ümumi qissənin kitabında qeyd edir. Və biz də bəzi rəvayətləri isnadları ilə qeyd edəcəyik. Sunan Əbu Davudda Həsən isnadla gələn hədisdə möminlərin anası Ummu Sələmə Ridvanullahi Teala aleyhə rəvayət edir ki, Allahın Rəsulu sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Yəkunu ixtilafun ində məvti xəlifə fəyəxrucu raculu min əhlil mədinəti həribən ilə Məkkə fəyətihi nəsu min əhli Məkkə fəyuxricunəhu və huvə kərih fəyubayiunəhu beynə rukni vəl məqam. Buyurur ki, xəlifə öləcəyi zaman şura əhli ixtilafa düşəcəklər. Yəni bu, qiyamətə yaxın baş verəcək hadisədir. Və bir adam Mədinədən qaçıb Məkkəyə üz tutacaq. Məkkədən olan insanlar onun hüzuruna gələcəklər. İstəmədiyi halda onu evindən çıxarıb Yəmən rüknu ilə məqam arasında ona beyyət edəcəklər. Yəmən rüknu, yəni Qaradaşla İbrahimin məqamı arasında ona beyyət edəcəklər. Və sonra buyurur ki, "Və yub'asu ileyhi ceyşun minə şəm, fə yuxsəfu bihim bil beydə beynə Məkkətə vəl Mədinə." Ardından onun üzərinə Şamdan bir ordu göndəriləcək. Və həmin ordu Məkkə ilə Mədinə arasında olan bir səhralıqda yerə batırılacaq. Və idə rəən nəsu zəlik, ətəhu əbdəlü şəm və əsaibu əhlil İraq fə yubəyiunə. Buyurur ki, insanlar bunu görəcəkləri zaman, çünki bu Mehdinin əlamətidir. Şamın əbdəlləri, yəni övliyaları və salihləri və İraq əhlindən ən xeyirli insanlar onun hüzuruna gələcək və ona beyyət edəcəklər. Thumma yunşa'u raculun min Quraysh, əxvaluhu kəlbun, fəyəbəsu iləyhim bə'sən, fəyəzharuna aleyhim, və dəlikə bə'su kəlbin, vəl-xeybətu limən ləm yəşhəd ghanimətə kəlb. Buyurur ki, daha sonra kəlb qəbiləsinə yaxın olan Quraysh'dan bir adam, və burada da Süfyani qəst edilir, onların üzərinə bir ordu göndərəcək və Mehdinin ordusu onlara qalib gələcəklər. Kəlb oğullarının qənimətlərində iştirak etməyənlər ziyana uğramışlar. فَيَقْسِمُ الْمَالَ وَيَعْمَلُ فِي النَّاسِ بِسُنَّةِ نَبِيِّهِمْ وَيُلْقِي الْإِسْلَامَ بِجَرَانِهِ فِي الْأَرْضِ فَيَلْبَثُ سَبْعَ سِنِينَ ثُمَّ يُتَوَفَّى وَيُصَلِّي عَلَيْهِ الْمُسْلِمُونَ وَفِي رِوَايَةٍ فَيَلْبَثُ تِسْعًا. Buyurur ki, Mehdi onların qənimətlərini bölüşdürəcək. O orduya qalib gələndən sonra onların qənimətlərini bölüşdürəcək və insanların içində peyğəmbərimizin sallallahu əleyhi və səlləm sünnəti ilə əməl edəcək. Yer üzünə hakim olacaq. Yer üzündə 7 il qalacaq. Daha sonra dünyasını dəyişəcək və müsəlmanlar onun cənazəsini qılacaqlar. Bir rəvayətdə isə onun 9 il qalacağı qeyd edilir.
İmam Səffərin Ləvamül Ənvaril Bəhiyyə kitabında, yəni etiqad barədə yazdığı kitabda Mehdinin yeryüzündə qalması barədə alimlərin ixtilafını zikr edir. Yəni buyurur ki, bir sıra alimlər onun yeryüzündə 7 il qalacağını, bir sıra alimlər 9 il, bəziləri 30 il, bəziləri isə 40 il qalacağını demişlər. Yəni alimlərimiz arasında Mehdinin yeryüzündə neçə müddət qalması haqqında müxtəlif görüşlər var. Və müəllif buyurur ki, Sufyani Qeys qəbiləsinə qalib gəldikdə onların əldə etdiyi malları toplayacaq və üç bayrağın sahiblərinə qalib gələcək. Və daha sonra Sufyani türklərlə savaşacaq və yaxud türklərlə savaşa qalxacaq və onları məğlub edəcək və yeryüzündə fitnə fəsad törədəcək. Qadınların qarnını yaracaq, uşaqları öldürəcək və digər qətliamlar törədəcək. Və bütün bu hadisələrin ardından Mehdi və onunla birgə bir neçə nəfər Məkkəyə qaçıb və orada gizlənəcəklər. Yəni biz öncə rəvayətləri gətirdik, sonra Səffərin hadisələrinin daha da təfsilatlı necə cərəyan etdiyini qeyd edir. Və yenə də biz bu məsələləri qısa şəkildə zikr edirik. İmam Səffərin həmin ərəfədə müxtəlif fitnələrin və savaşların çoxalacağını qeyd edir. Və bu fitnələr çoxaldıqda 7 nəfər onu axtarmağa başlayacaq, yəni Mehdini axtarmağa başlayacaq. Və onu Məkkədə tapacaqlar, yəni onu müəyyən vəsiflərindən tanıyacaqlar. Mehdi isə boyun qaçırıb, mən ənsarlardan bir kişiyəm deyəcək. Çünki o Mədinə əhlindəndir, biz keçdik ki, Mehdi Mədinədə dünyaya gələcək. Və onlar onun vəsiflərini təcrübə və mərifət əhlinə ərz edəcəklər. Və həmin insanlar da onun Mehdinin özü olduğunu deyəcəklər. Və Mehdi bir neçə dəfə yerini dəyişəcək. Və nəhayət onlar onu Yəmən rüknu ilə məqam arasında tapacaqlar. Və həmin yerdə də ona beyyət edəcəklər. Və Mehdi işa namazını qılandan sonra İbrahim məqamının yanına gəlib iki rükət namaz qılacaq. Və minbərə qalxıb insanlara möizə edəcək, yəni onlara Allahdan qorxmağı tövsiyə edəcək, Allah Rəsulunun dininə, Allah Taalanın dininə bağlanmağı onlara tövsiyə edəcək. Və həmin ərəfədə hədislərdə gəldiyi kimi Məkkənin üzərinə bir ordu göndəriləcək. Və müəllif də buyurur ki, Mehdinin ordusu Bədr əhlinin sayı və Talutun sayı keçdiyi zaman ordusunun sayı qədər olacaq. Və həmin insanlarla birgə Şamın əbdəlləri, İraqın ən xeyirli insanları və həmçinin də Misrin adlı sanlı adamları da olacaq. Bədr əhlinin sayı barədə alimlərimiz ixtilaf etmişlər. Bəzilər demişlər ki, onların sayı 317 nəfərdir. İmam Müslimin səhih əsərində Bədr əhlinin 319 nəfər olduğu qeyd edilir. Bir sıra rəvayətlərdə və İmam Səffərini də bunu tərcih edir, onların 313 nəfər olduğunu qeyd edir. Və Səffərini buyurur ki, uca Allah bu sayda olan möminlərə daima zəfər bəxş etmişdir. İmam Səffərini 313 sayını tərcih edir. Bəlli məsələdir ki, rafizlər üçün bu say müqəddəs say hesab olunur. Onlar bu sayı daha çox istifadə edirlər. Lakin əhl-i sünnətin mənbələrində onların Bədr əhlinin sayı qədər olacağı qeyd edilir. Hakimin Əl-Müstədrak kitabında gəlir ki, Muhammed İbnül Hənəfiyyə rahiməhullahu təala buyurur ki, Muhammed İbnül Hənəfiyyə Əli İbn Əbu Talibin başqa qadından olan oğludur. Buyurur ki, Kunna ində Aliyyin radiyallahu anhu fəsəələhu raculun anil Mehdi. Buyurur ki, biz Əli İbn Əbi Talibin huzurunda əyləşmişdik və bir adam ondan Mehdi barədə soruşdu. Əli radiyallahu anhu buyurdu ki, Zəkə yaxrucu fi əxiri zəmən İzə qalər raculu Allah, Allah, qutil. Buyurur ki, bu axır zamanda bir adam Allah, Allah dediyindən ötürü öldürüləcəyi bir vaxtda çıxan bir adamdır. Mehdi elə bir vaxtda çıxacaq. Yəni Allah, Allah deyən insanlar qətlə yetiriləcəyi bir vaxtda, zülmün baş alıb getdiyi bir dönəmdə Mehdi çıxıb yeryüzünü ədalətlə dolduracaq. Və sonra buyurur ki, uca Allah onun ətrafında topa buludlar kimi ordu yığacaq. Allah onların qəlblərini birləşdirəcək və onlar heç kəsdən qorxmayacaq və heç kəsdən ötürü fərəhlənməyəcəklər. Onların sayı Bədr əhlinin sayı qədər və Talut ilə birgə sayı keçdiyi zaman onun ordusunun sayı qədər olacaqlar. Yəni məlum olur ki, Talutun ordusu, yəni sayı keçdikləri zaman onların da sayı 313 və yaxud 317 və yaxud da 319 nəfər olmuşlar. Bu hədisi Hakim səhih isnadla rəvayət etmişdir. Əl-Müstədrak kitabında və İmam Zəhəbi də bu hədisin səhih olduğunu təsdiqləmişdir. Və həmçinin bəzi digər mühəddislər də bu say barədə hədisləri öz kitablarında rəvayət edirlər. Və müəllif buyurur ki, həmin ordunun üzərinə, yəni Mehdinin ordusunun üzərinə Mədinədən bir ordu gələcək və onlar da həmin ordunu məğlub edəcəklər və sonra onlar Mədinə şəhərinə girəcəklər və Mədinə əhlini onların əlindən xilas edəcəklər. Bir növ Mədinə şəhəri də zalimlər tərəfindən işğalda olacaq. Və
və yaxud da Sufiyaninin tərəfdarları tərəfindən işğal edilmiş bir halda olacaq. Və Sufiyani bu xəbəri eşitdikdə İraqdan öz ordusunu Mədinənin üzərinə yollayacaq. Və onlar Mədinədə bir çox adamları qətlə yetirəndən sonra Mehdinin üzərinə Məkkəyə üz tutacaqlar. Və Mədinədən çıxıb Mədinə ilə Məkkə arasında olan səhralıq bir əraziyə çatdıqda yerə batırılacaqlar. Və onlardan yalnız iki nəfər xilas olacaq. Sufiyaninin adamlarından biri qalacaq və ordunun yerə batdığını onlara xəbər verəcək. Və həmçinin də Mehdinin adamlarından biri qalacaq. Və möminlərə onların həlak olduqlarını xəbər verəcək. Yəni bu müjdəni onlara xəbər verəcək. Ancaq Sufiyani özü bu ordunun içində olmayacaq. Və Mehdi bu hadisə baş verəndən sonra deyəcək ki, artıq yola çıxmaq vaxtıdır. Və Məkkədən çıxıb Mədinəyə yollanacaq. Və nəticədə bütün Hicaz torpaqları Mehdi tərəfindən azad ediləcək. Və müəllif buyurur ki, sonra Məvara Nəhrdan Əl-Həris İbn Harras ləqəbli adam çıxacaq. Məvara Nəhr bizim bildiyimiz Orta Asiya Xorasan əraziləridir. Və həmin adam da Mehdiyə öz malı və silahı ilə dəstək verəcək. Və xilafəti öz ordusu ilə möhkəmlədəcək. Həris İbn-ül Harras barədə, yəni onun haqqında bir sıra zəif isnadlı rəvayətlər gəlmişdi. Bu rəvayətlərdən biri Abu Davudun Əs-Sunən kitabında nəql edilir. Buyurur ki, həmin ərəfələrdə Xorasan əhli Sufiyaninin ordusuna qarşı çıxacaqlar və onların arasında müxtəlif yerlərdə çatışmalar baş verəcək. Və onların savaşları uzandıqda, yəni bu savaşlar uzandığı zaman Haşim oğullarından olan və Mehdinin ata tərəfdən qardaşı yaxud da ki əmisi oğlu bir insan çıxacaq və insanlar, həmin ərazidə olan insanlar o şəxsə beyyət edəcəklər. Buyurur ki, həmin ərəfədə o Xorasan və Təliqan əhli ilə birgə məşriq tərəflərdə olacaq. Məşriq tərəfləri də yəni Xorasan əraziləridir. Və onunla birgə kiçik qara bayraqlar olacaq. Həmin bayraqlar Bənu Abbasın bayraqlarından fərqlidir. Yəni Bənu Abbas da Xorasandan Əməviləri devirdikləri zaman qara bayraqlarla gəlmişlər. Və İmam Səffərini buyurur ki, bu bayraqlar fərqli bayraqlardır. Və ehtimal olunur ki, Əl-Həris adlı şəxs Haşim oğullarından olan həmin o adamdır. Ehtimal olunur da ki, bu fərqli bir şəxsdir. Yəni, qiyamətin əlamətləri barədə yazan alimlər qəti bir söz deməmişlər. Buyururlar ki, ola bilsin də ki, Haşim oğullarından olan bu şəxs Əl-Həris adlı insanın özüdür. İmam Əhmədin Əl-Müsnəd kitabında gələn bir hədisdə rəvayət edilir ki, Allah Rəsulü sallallahu aleyhi ve sellem belə demişdir. İzə səmi'tum bi rayətin sud qad əqbələt min Xurasan fətuhə və ləv həbvən alə səlc. Qara bayraqların Xurasan tərəfdən yaxınlaşdığını eşitsəniz, buzun üzərində sürünərək də olsa ona tərəf yürüyün. Alimlər bu rəvayətin də isnad baxımından zəif olduğunu qeyd etmişlər. Bu hədisi İmam Əhməd öz müsnədində rəvayət edir. Bir rəvayətdə də gəlir ki, Xurasandan gələn orduya qoşulun. Çünki orada Allahın təyin etdiyi xəlifə Mehdi var. Yəni, burada Mehdi var deyildikdə, Mehdinin Xorasan tərəfdən gəldiyinə heç bir işarə yoxdur. Alimlər buyururlar ki, yəni onun tərəfdarları oradan gələcəklər. Halbuki Mehdinin özü həmin ərəfədə Məkkədə olacaq. Haşimi ilə Sufiyaninin adamları İstaxır ərazisində qarşılaşacaqlar və orada böyük bir döyüş baş verəcək. İstaxır hal-hazırda İranda olan bir şəhər. Buyurur ki, Haşimiyə fərqli yerlərdən dəstək gələcək və o həmin döyüşdə qalib gələcək. Və bunun ardından həmin yerə yaxın olan ərazilərdə döyüşlər baş verəcək. Və Haşimi ordusu, yəni Haşimi öz ordusu ilə Dəclə çayına yaxın bir əraziyə çatacaq. Və sonra Kufəyə girəcək, yəni həmin ərazilərə daxil olacaq. Və oradan beyyət etmək üçün qara bayraqları Mehdiyə göndərəcək. Müəyyən hadisələrdən sonra Mehdi öz ordusu ilə Şam istiqamətinə üst tutacaq. Və Urva ibn Muhammed Əs-Sufiyani ilə döyüşə girəcək. Və həmin döyüşdə Mehdi Sufiyaninin ordusunu məğlub edəcək və onların hamısını məhv edəcək. Və Sufiyani Tabariyyə gölü istiqamətində bir ağacın üstündə yaxalanacaq. Bir hədisdə gəlir ki, وَالْخَائِبُ يَوْمَئِذٍ مَنْ خَابَ مِنْ قِتَالِ كَلْبٍ وَلَوْ بِكَلِمَةٍ اَوْ تَكْبِيرَةٍ اَوْ بِصَيْحًا Həmin gündə bir kəlmə yaxud bir təkbir ilə yaxud da bir coşku ilə onlarla birgə olmayan şəxs ziyana uğrayandır. Yəni, xeyirdən məhrum olandır. Və Huzeyfə radiyallahu anhu buyurdu ki, Ya Rasuləllah, keyfə yəhillu qatluhum və hum muslimun. Ey Allahın Rəsulü, onlar müsəlman olduqları halda onları öldürmək, onların mallarını qənimət götürmək necə halal edilmişdir? Və Allah Rəsulü sallallahu aleyhi və səlləm buyurdu ki, onlar içki və zinanı və digər haramları halal etməklə kafir olmuşlar. Və bununla da Mehdinin həmin şəxsi qətlə yetirməsi ilə hakimiyyəti tam şəkildə möhkəmlənəcək. Və yer üzündə olan bütün hökmdarlar ona boyun əyəcək.
Və inşallah ki, bugünkü dərsimiz bura qədərdir. Növbəti dərsdə Mehdi haqqında mövzunu oxumağa davam edəcəyik. Allah Cəllə və Alə bizi eşidib fayda götürən qullarından etsin. Və əxiru dəvana ənilhamdülillahi rabbil aləmin.